maşın satmırıq axı qiymət qoya. Vapşə heç neçə. Elə şey soruşmurlar oğlum. Deyirlər ki, Allah mübarək eləsin, qəşəng maşındır. Sənə nə dəxli var o neçədir? Öyləcənə satılmır axı. Soruşan, o adam soruşur ki, yaxın gəl, oğlum, sən bax, qəşəng oğlandır, cavan oğlandır, maşının şəklini çəkirdi, maraqlanır, Allah sənə də qismət eləsin. Ancaq bəzi şeylər var ki, oğlum, mən sənə, yəni bir əmin kimi, bir böyük kimi, bir ağsaqqal kimi, bir el sənətkar kimi, mən sənə bunları demək borcumdur. Əvvəla, böyük adamın yanında bu yaşda sigaret çəkməzlər, bu bir. Ata yanında sigaret çəkməzsən hər halda, əmi yanında çəkməzsən, mən də sən elə, sən çəkirsən, sən düz eləmirsən. Yaxşı eləyirsən çəkirsən, amma düz eləmirsən. Sən çəkirsən, hə? Yaxşı eləyirsən. Sənə biz heç kim demir ki, çəkmə, amma yaxşı deyil. Amma düzgün deyil. Başa düşürsən, yəni elə qanunlar var ki, sizin pavaraskom başa salım səni. Eləsi də var ki, belə başa salım səni. Məsəl üçün, sən Allah eləməsin, həbsxanaya düşsən, sən o işdə orada Abşakın yanında və yaxud da lotunun yanında və yaxud da cahilin yanında sigaret çəkə bilməzsən. Səni saxlayarlar, deyərlər ki, ged otur yerində bir icazə al, gir içəri. Burada da, bayırda da elə oğlanlar var ki, srokunu bayırda çəkir. Ancaq tonki oğlanlardır. Onlara hörmət qoymasan, səni əbicət eləyərlər. Belə işlər var. Sən də onu gələcəkdə özün tələb eləməlisən başqasından. Elə hər şeyi orqan, prokuror, polis, məhkəmə həll eləməlidir ki, elə şeylər var ki, öz aranızda qanuna riayət olunmalı. Sağ ol, İbrahim.